Mən Məlikova Gülçin, Pirodin qızı. Lənkəran rayonunda doğulmuşam, böyümüşəm. Ondan sonra 30 ilə yaxındır Sovetski məhəlləsində gəlin gəlmişəm, burada yaşayıram. Problem odur ki, 20 ildən də artıqdır kiraya qalıram. Problem odur ki, mənim yoldaşımı fevralın 22-si haqsız yerə tutdular. Haqsız yerə. Bəli, bəli, bu ilin fevralı. Haqsız yerə tutdular. Getdim 27-ci bölməyə. Dedim, mənim yoldaşımı niyə tutmusunuz? Yoldaşımla görüşüm. Dedim, səni niyə tutublar? Dedi, haqsız yerə. Orada mənə dedilər ki, cibindən bıçaq çıxıb. Sən demə, mənə aldadırmışlar, yalan deyirmişlər. Məni sonra onu tutan oğlan işarə elədi. Dedim, mən rəisi istəyirəm. Gedim, rəisin yanına girim. İşarə elədi ki, həyətə gəl, səndə işin var. Mən də deyirəm, nə deyir? Gəl bizə işdə, gəl bizlə başqa şey elə. Mənə 10 min rüşvət ver, yoldaşımı götür, apar. Bu adam kitaba dəyibsə, bunu necə götürüb mən evə gətirə bilərdim? Dedim, rəisi istəyirəm. Bəli, günlərlə getdim, təhqir olundum, hüquqlarım tapdalandı, ölüm dirim söyüldü. Sən kimsən mənim ölümü dirimi söylüsən? Rəis və onun komandasını, rəisin qabuluna girdim. Dedim, mənim yoldaşımı niyə haqsız yerə tutmusan? Mən səndən şikayət eləyəcəm, Pramuk kabinetində. Get, kimi eləyirsən elə şikayət. Mən Nehrəmiyəm, mənim dayı-dayım var. Dedim, mən də Azərbaycan xanımıyam, talış balasıyam. Səndən şikayət eləyəcəm, sən də gör, məni təhqir eləmək, ölümü dirimi söymək, ağzımı üzümü söymək, övladımla hədələmək, təhdid eləmək, 10 min rüşvət eləmək, istəmək. Bu hansı qanunda yazılıb, qardaş? Mən də zəng şikayət eləmişəm Ramil Yusufova, Zakir Qaralova, prezidentimə, vitsa prezidentimə, ambusmana, Respublika prokuraturasına. Heç kim baxmır. Niyə görə onun dayı-dayısı var? Nə cavab gəlir sizə? Hamısı deyir ki, bu deyir cavab. Bu cinayət, necə cinayət? İki dəfə boğazından yumruq vurublar ayrı-ayrı günlərdə, dijurnular. Min nəfələrlə mən 102-yə zəng eləmişəm. Min dəfələrlə 102-yə zəng eləmişəm. Deyir, cinayət tərkibli deyil. Rüşvət istəmək, bu adamı vurmaq, hüquqlarını tapdalamaq, adamı söymək, ağzını, üzünü söymək, cinayət döyür, ölümü deyil. Mənim ölülərim bütün ziyalı adamlar olub. Dövlətə 40 illərlə, 50 illərlə qulluq eliblər. Nazirdən tutmuş ta ki aşağı rütbəyəcən. İndi onları söymək olar? Niyə yoldaşınız həbs eləsinlər? Niyə görə eləsinlər? Qaynanamın, qaynatamın evi plana getdi. Elə bildi ki, bizə də oradan pul çatır. Bəli, Sovetski, Mirzə Fətəli küçəsində. Dəqiqədə tuturdular cibini pulunu soydu. Ay bala, pulumuz yoxdur, biz kiraya qalırıq. Mən mat adinoçqayam, yoldaşım xəstədir, ikinci qrup əlildir. Bizim nə pulumuz olar? Axırda da yarım saatin içində tutub basdılar, dedilər ki, üstündən bıçaq çıxıb. Haqsız yerə, haqsız. Özlərindən də statiya düzüb qoşdular. Mən Yasama rayonu... Yəni, üzr istəyirəm, yəni elə bilirlər ki... Pulumuz var. Bəs ona görə 10 min istədilər. Bəli, elə bildi bizə pul verildi. Ona görə məndən 10 min istədi də. Qabağıma şərt qoydu. Ya 10 min ver, ya bizə işdə. Sizə mənə 10 min məndən harda? Dedim də, dedim mən 10 minim olsun, mən ev alaram. Heç nə, onda geçsin soroka. Mənə onu dedi, qardaş. Neyinə məliyəm mən, mən balam? Qardaşınız, o yoldaşınız bunun nədir, hər hansı bir... Hə, tutulub. Bəli, tutulub. Onda günahı olub tutulub. Heç dalıyca da getməmişəm. Hələ onu bəhanə elədilər, 234-ü qoydular ona. Bəli, 10 il bundan qabaq tutulub. Bəli, tutulub. Niyə yalan deyim, mən dövlətə yalan danışa bilmərəm. Amma onun yanına mən bir dəfə getməmişəm. Onda günahı olub. Amma indi günahı yoxdur. Günahsız yerə tutulub o. Özü ali savadlı oğlandı, ikinci qrup əlidir. Allah verdi, Namiq Adil oğlu. Mən niyə gizlədirəm? Mən dövləti allada bilmərəm. Onlar kimi yalancı demirəm, mən Nehrəmliyəm. Mən vitsa prezidentimə deyirəm. Vitsa prezidentim mənim səsimə səs versin. Mən bu şikayəti Azərbaycanda baxılmadı oğlum. Mən verəcəm beynəlxalq məhkəməsinə. Burada məhkəmələr bitibdir. Bəlkə, heç cavab verirlər ki mənə. Yox, məhkəmələr rayon məhkəməsi olub. Mən rayon Yasama prokuraturası onların 51-dir. Yasama prokuraturası mənim başımın altına yastıq qoydu. Dedi, mən elə bildim, sudda onu aç burax eləyərlər, günahsızdır. Prokuror gözümün içinə baxa, Yasama prokuroru. Gözümün içinə baxa, 2,5 il iş oxudu onu. Gözümün içinə baxa. Hökm verilibdir. Bəli, verilib. İl yarım haqsız Yasamal məhkəməsində. İl yarım iş verdilər ona. Apeliyasiya şikayət edir. Yox, eləmədim. Apeliyasiya niyə verim? Respublika prokuraturasına vermişəm mən. Baxılmadı. Respublika prokuraturasına. Məni döyməyinə, söyməyinə görə. Apeliyasiya vermək lazımdır. Apeliyasiya nə verim, qardaş? Respublika prokuraturası məni təhqir eləməyinə görə, söylməyinə görə, hüquqlarımı tapdalamağına görə. O başlayıb sələ. Mənim şikayətimə baxılmayıbsa, dustağın şikayətinə necə baxılar? Hə, mən Mehriban xanım Əliyevədən istəyirəm, bu cinayata baxılsın. Hansısa ananı, hansısa Azərbaycan xanımını təhqir eləmək olar,
Mənim oğlum öz xahişinə əsgər gedib. Hansısa məmurun oğlunu ürəyi çatar, özü ərzə yazıb əsgər getsin oğlum. Eləyər, avtoşluq eləyirlər maşından qabağına, bahalı maşınlarla. Mənim oğlum orada da ərzə yazıb gedib qaxın dağlarla, o qaxın dağlarını basmışdı onlar. Onlar bu deyə mənim oğlum. Mənim oğlumu mənlə təhdid eləyirlər ki, elə eləmə oğlumu da tutaq basaq. 3 ay mənim uşağımı gizlətmişəm. Mən ac susuz yəni, bu evdə yatmışam. Yoxsa oğlu da tutarıq? Hə, dedi məni təhdid eləyirdilər də. Şikayət eləsən oğlumu da tutub basarıq içəri. Dünya elə bir nehrəmlilərin əlindədir. Mən talış balasıyam. Səncə mən ölənəcən səndən gedərəm, axıracan. Yo ölərəm, heç nə eləyə bilməsən. Sən kimsən, ne bəyəm? Adi bir qadınsan da. Mən bandit deyirəm, mafiyoz deyirəm, siyasətçi. Mən adi bir qadınam, təmiz qadın. Hər yerdə də öz sözümü deyərəm. Azərbaycanda yaşayırıq. Prezident mavi ekranlarda deyir, cəmaatla yaxşı dolanın. Niyə deyir o boyda prezident? Onun ixtiyarı var mənim ağzımı, üzümü söysün, ölümü, dirimi söysün, məni təhdid eləsin, mənə 10 min rüşvət istəsin, mən övladımla məni hədələsin, məni cinayət, məni ölüm istəyir ki, mən əlimi qana batırım, girim onu öldürüm, mənim övladımın həndəvərinə o gələ bilər, onu eləmək istəyir, qatil olum mən, onu istəyirlər, qardaş. Sizin bəşiriniz var? Yo, mənim pulum var oğlum. Mən neçə adəyə pulu verə bilmirəm, işıq pulu verə bilmirəm. Baxın mənim işıq pullarıma, 300 neçə mat su pulu gəlib. Neçə, görün, 140 mat işıq pulu gəlib, baxın. Mən işıq, ev pulu neçə aydı qal, evin yəsi Rusdur, Rus mənə hörmət eləyir oğlum. Rus mənə hörmət eləyir. Mənim kimi millətpərəst bir qadını bezdirdilər burada polislər. Yasamanın polisləri, məmurları məni bezdirdilər, mənim balam. Mən ümumiyyətlə istəyirəm, onlara görə Azərbaycan vətəndaşlığına imtina eləyim. Ana fəryadı qaldırmaq istəyirəm, üsyan qaldırmaq istəyirəm, mənim ürəyim partlayır, mənim ürəyim xəstəliyə düşüb, oğlum, mənim gözlərim zəifləyib, dişlərim tökülüb, saçım ağarıb, mən gün ərzində mən 2 saat şey yatmıram, əsəblərim, 2 ay yarım mən yataqda yatdım, yasamal təcili yardımları sağ olsunlar, Allah onlardan razı olsun, 2 ay yarım gecə gündüz onlar mənim qulluğumda təmənnasız qaldılar, psixi xəstəlik keçirdim mən, mənim evimdə çörəyim yox idi yeməyə. İnan, Allah var da başımızın üstündə. Haqsızlıq, mən tapışmışam bu məhrəmliyə. Amma ki, mən beynəlxalq məhkəməsinə şikayət eləyəcəm. Mənim vətən, mənim elim, obam mənim şikayətimə baxmadı. Eləyəcəm. Hər yerdə prezidentimə də yazmışam, vitsa prezidentimə də. İndi də vitsa prezidentimə səslənirəm. Ona görə ki, mənim oğlum Karunov Bakılıdır. Nehrəmdən gəlib. Bir bölmə rəisi ki, Azərbaycanı bölgələrə bölür. Mən nehrəmliyəm. Flankəs, flankəs. İşçi. O dijurnular, dijurnular. Deyirəm 102-yə zəng elə, mənə belə elə. Zəng elə 102-yə. Rəisimizin daydayı var, nehrəmlidir. Daydı yerimiz bərkiyə. 102-yə gedin yoxlayın. Milyon dəfələrlə zəng eləmişəm. Ay,